Oy, paltara baxın xanımlar. Narahat olmayın Nazlı xanım, verəcəm dərsini. Nazlı xanım, bu mənə deyir ki, gedirəm mən Antaliyada qalmağa yayı. Pagoda xaroşi, 90 kvadrat ev mənə deyir bəsdir Antaliyada. Marketdə deyir, bax, Nidaliko, Padjopi, Vazdes Market. Deyirəm, mənə yaxşı get. Və belə. Çişinlə sakitdir, uşaqları da aparmıram deyir, tək gedirəm, deyirəm, mənə yaxşı gedik. Gedik özümüz ikimiz. Amma deyir, mənə xasiyyətimi deyişdirdir eləmə bütün günü. Mən də deyişmirəm xasiyyətimi. Vəçerini paltar, gözəllik. 42-dən 50-yəcən. Səsün gəlsin, əsəbləşirəm. Bu toy qutardı ki, qutaracaq birazdan deyəsən. Hə, heç nə olmaz. Gördünüz toy paltarı necə qəşəng idi, necə mi aldı? Qəşəng oldu. Venus.com var bunlar üçün. Var, niyə yoxdur ki? Ay xanımlar, bir dənə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. 46 razmeri var. Şək şedevr velurna uyğun velursun ka. Ala, taxtun qara brilliantlar, huminalı getdin toya. Qara baza paltar, necədir? Qəşəngdir. Hə, ceyran bala? Gözəldir. Əla. Necədir? Danışmasanız, bax, dalaşacağım sizə. A, dünən tək canlını sən açmışsan, danışdıq da nə danışmışsan? Dünən tək özünü açmamışsan, elə bir təksən. Heç baxmamışsan. Heç baxmadım. Vaxtım olmayıb. Bəlkə yatmışdım ona görə. Yox, ay, internetim yoxdur idi. Sən nə qədər yatar? Mən vaxtımın, saatımın, zamanımın dəyərini bilirəm. Yatmağına. Hər bir şeylə. Üç saat yatıram, bəs elə dahilər bilirsən də yatmır çox. Yaradacaqdan yatanlardır. Sən kimi yatmıram. Xanımlar, yaxşı paltar, mən çox yaxınam yoxsa nəyəm bilmirəm, heç utanmıram. Dalamı gedim, qabağamı gəlmişəm çox. Ondan biraz dala gedim, dal eləyim özümə. Hə, necədir belə, yaxşıdır? Büjüteriyalardan taxsaq, lap qəşəng olar, mədiş yazır. Hə, mədiş, onlar da ayrı bir təqdimatı olacaq. Belə bir paltar. Mədiş, eşən toyda. İlahə xanım evdə dərsini verərsən. Evə buraxmayacağım onu, qalacaq burada. Mənim elə evim buradır, burada qalıram. Çox yaxşı olar ki, mən burada qalım. Gördünüz paltarı, qəşəng paltar. 42-50 mədiş. Hə, toydadır. Həndə dinə yaz ona ki, gəlir əli. Bir saat yolum var, ya, bana. Hələ, gəlir. Belə. Rükkəli paltar xanımlar. Niyə hamı toya gedib, heç ki, sadə xəbər eləməyib? Ailə bilirlər, bilirəm də. Allah haqqlarımı elə bilirəm. Oy, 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 kostüm. Nə kostüm? Şık kostüm. Bu nədir, ay, ilahi? Bu nə gözəllikdir, böyle ya. Dünən demirsən ki, tək yaxşıdır canlıda, baş qulağın sakit. Eyv, yox, gedəcəm. Aha, əlim əlim, taxtım brilliantlarımı, getdim toya deyəndə gedib şıqafları. Aha, eşələmək istəyirəm ki, haradadır, mən görmədim. Hə, bax, ala, bax, giyindün. Taxtım, bax, getdün, emuna bax, hanımlar. Qızıl modelidir, ya. Qiymət deyə bilmirəm, əzlər, qutu camlısıdır. Çox şıq kostüm. Bəlkə biraz tez-tez göstərəsən ki, gedib çıxa biləsən. Oy, oy, şıqarını kostüm, şıqarını. Mən bunu açıram. Bu çorabı çıxarsın. Bu, xanımlar, xanımlar, super kostüm. Mən bir şey açam, başıma düşdüsə, onu da eləyirəm. Sən mənə 100 dəfə deməklə dövür. Takışdı, işimi gör. Takışdı, bu takışdı. Gözəl insandır, doşa almışsınız, bal çıxıb. Yəqin ki, mənim üçün deyirsiniz. Mənə deyir, mənə. Sənə demək yox, məncə. Yox, yox, yox. Mənə deyir. Mənə deyirlər, sənə demirlər. Sərdən mənə dəstək gəlir burdan, sənə gələn yox. Nə gəldi bu paltarlar? Əli bəy gözləyir, toy qutarsın, hə, gedməsin toya. Hə, neyini? Valla, niyə axıqda? Yorğunam, qəşən paltar gəldi. Bax, belə qəşən paltar. Mənim sifarişləm. Hə, Nərmişin zakazıdır, özü gətistirib mənə Türkiyədən ki, əlimə əlim, belə paltar var Türkiyədə, gətir mənim. Qiyməti inşallah sabahdan göz olacaq. Gözüm üstə, canım Nərmişim deyə gəldi zakazlar. Qan mənim. Bu Nərmiş qızıl qız ya. Zakazla verir, ilahi, görürsən. Rəngiz buradadır.
Dinən burada yıxsın, sihi yığmasın, əli dayı canlıdadır. Əli Bakılıdır. Hə, necədir mallar? Nə qədər adam baxır bizə? 300 nəfər məndə. Səndədir, ay maşallah. 500 TikTokda. Hə? 500 TikTokda. Hə, 800 nəfər mən necə qoyum gedim evə? Dünən 1000 nəfər idi. Nərmiş ürəkdir. Oy, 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 Nərmiş, bax, gör, sənin qaynanan üçün nə gəlir. Rəngiz yazır buradayım. Nərminin qaynanasının kostümü. İlahi xan, hirslənmi, niyə hirslərəm ki, mən hirslənmirəm? Ses tonundan tutulmaq. Mən əsəblərimi pozmuram. Qoyacağım da bir dənə storydə, şəklimi yazacağım altından ki, işçi axtarılmır bu dəfə. Bu dəfə bax, Nahid Ebrana devir zamanı. Ayb olsun sənə üçün. Az zarafat edirəm. Elə şey olar, gözəlim, hayatım, sensiz ben yapamam. Allah sizə səbir versin, artıq səbir tükənib. Ya, qutar ya, zakaz işlərimiz. İş mi gördü, toyda da gözləyirlər səni. Nərminin qəşəyə, bana Nərminin qaynanasının kostümü, cavan qaynana. Bana alıb Nərmişi. Giyinib, səhər məktəbdir ya, dərslərimiz də var evdə. Super, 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 bir saat tamam olur da hocam. Necə maldı? 42-50 bədən, oxu xanımları görək nə deyirlər malı. Heçdən yazıblar Əli Bey ağələmə. Hə, neçün, mala görə. Belə mallar, hə, belə mallar. Hə, bax, böyləyiz, böyləyiz. Yazıb, neçədir Nərminin qaynasının kostümü? Nərminin qaynasının kostümü şıx şədəvrə, bir dənə diyanın gələrəm. Bir moment. Ay, moment. Okey, rəngiz, narahat olma. Bana Nermin, qaynanamın kostümüdür ya, buna bax, he, caban qaynana, modlu qaynana, velürü giyinib Novqotda, bana aparır gəlini də Eyyub Yaqubovun konsertinə, bəh, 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 toya giyib bir dəfə, bax, belə. Qiymət səbəli olacaq. Yəni görəm, deyirəm, sən mənə gedib 3 dənə əl qoydurlar, bir dənə də gedim. İmplant həl qoydum. Ay da, bəsdir də, elə şeylər danışma. 3-50, 4-50 belə-belə göstərim sizə. Kudov iş yasam. Va, belə. Hələ mədir, gel. Həsən, təşəkkür. Bir yaz, bir nərimini gəlir, mən alım oğluma. Hə? Oo, elçilər çıxıyor. Nə? Bakılı oğluma. Hə, yaxşı, sən danışma. Qız uşağı gülməz, danışma. Sizə məzəli sözlər yazırlar. Hə, yazırlar. Burada da. Necə yazırlar? Əlbəttən qorxmazlar. Yazanda xahiş edirəm, elə yazın, qızım oxuyur, böyük qızım. İlahəm, sizi çox istəyirəm, mən də sizi çox istəyirəm. Ey İlahəm, paltarı, sən qoyub qatıq özü. Robot yanınızda olsun. Bax, sütdən qatıq qoyanların paltarı, bax, mənim qaynanam kimi süt alıb qatıq qoyub. Bilirəm səndə xan, bilirəm mən sizi. Simir çıxır, giyinib gedir Rajdeniyə, bax. Aha, Fərhad Göçər gəlir Bakıya, mən də istəyirəm bu dəfə onun konsertinə gedim. Bax, qaynanamın paltarı, qatıqını özü qoyan arvatların paltarı. Hə? Bax, belə, axşam da giyib çıbara gedir day dostu gilə, Ema gilə. Day dostu gilə. Ema gilə, bax, gedir Rajdeniyə, tortu da özü pişirib Napolyon. Xəmrini də biraz yandırıb, quru çıxıb, giyib, bax, gedir. Yadır, ki, Nərminin baldızı üçün nə gətmişsiniz? Nərminin baldızı üçün, hey, izah. Nərminin baldızı hamısı kiçik bədən giyinir, biz də böyük bədən. Deyə, Nərminin baldızı olacaq özündən də böyük bədən, deyə, bunu verərik, giyər. Yəni, göstərəcəm nə, handa biri, handa oradan, deyə, ola. 8 mayda bir-birə əsək güzəl. Deyə, Nərgizin baldızı, Fridilka. Sonra deyir ki, yoldaşına ki, xeyr ola, bacım Fritilka giyəndə olar, mamon danışmır, mən ip giyəndə nə oldu, olmadı. Nərminin də dili oldu 5 metrə. Bax, mən niyə qoymursan küləyə açıq giyim? Bax, bəs, baldızım giyində oldu, o da deyir ki, üstünə də bunu al, baxı, podiumda bu belə dəsti idi. Va, belə, necədir? Deyir, bax, baldızımın dvoykası, necədir? Yaxşıdır. Nəşə belə bilirsən, super maldır. Yaxşıdır. Yaxşıdır. Sənliyidir, amma giyəninə görə qəşəngdir. Sənli hər şey sizə naqrada çıxsın hamısı, sən istəyirin. Hə. Elə istəyir, sən istəyir. Bu ayrı adam, sən ayrı adam. Am sənə kimi giymir axı. Hər cür mal var, ya bala, hər cür. Necədir? Bu enskopediyadır, Əlbək. Əli Bey tək olanda danışmır, hə? Tək olanda nə danışsın? Necədir, də bir yazın görək, dana. Nə tərdir, ye bu? Bir səs çıxmış. Əladır yazılar. Həbsi o da gördün. Şikardes maldır, da 42-dən 50-yəcəm. Qiymət səbəbəri var. Hələ bunun üstündə sizə bülbül də verəcəm, ye bu filin üstündə.
Hələ bax. Dana nay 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 nay. 11-də 12-də mən bunlarla oynayıram. Hələ bax. Film bülbülü də var. Hələ bax, kardeş. Bravo, bravo. İstəyirsən saçam var. Çox qardaşa balet eləyəm. Hə, nə olub? May devran. Aş gəlib üçün. Ay may devran. Əslən vaxtım bitmiş, getmək istəyirəm. Nə olub? Niyə səsin çıxmır? Xətrümə deyiblər orada, bağlayım canım. Burada yox. Niyə səsin çıxmır? Neçəli qiymətlər. Baxıram da. Hə? Tam sənə dəhşət eləyərəm. Bəli, qəşəngdir bəli. Əlbəttə ki. Bu dəstimiz ən münasib qiymətimizdən. Vented, vented. Nə vented? Nədir vented? Gülürsən, hə? Gəldi deyəsəm. Nəmiş bizə yazıblar ki, siz yanınızda, yanındasınız deyə sevinir. Hə? Dünən nə gör necə anlaşmışsan. Eybi yox, indi bu dəfə başqa cür açacam. Bu dəfə başqa cür açacam, giyib göstərəcək. Bu spriz 45 manat. Və giyib özü danışacaq, özü göstərəcək. Mən də bax çıxıb rahat gedəcəm. Hə, va belə. Özün xətrinə dəyirsən yazırlar. Əliniz yüngüldü, keçən həftə kofta aldım, axşam nişana çağırdılar. Nə gözəl. Mən elə ham elədir. Bax, gəldi də zakazlar, nərmiş kim istəyirdi, qutarmışdı. Bax, 2 seriya satmışıq, gənə gəldi. Neçə verdin? Dünən ciddi yayım idi. Gedib evdə baxacağım mən ciddi yayımı görüm, necə olur. Va belə. Əli bəy deyib ki, gül daha taxmayın axı. İndi nə oldu? Gülləri çıxardın, atın. Bu zaman nədir gələr inşallah. Sağ ol da, mən... Arada toyu yadına salın Əli bəyin. Əli bəyə daha çox düşəm də uşaq xeyri yoxdur. Mən toya gedəsi olmadım, işim gücüm qaldı burada. Gedəcəm, çıxacam, gedəcəm, ay xanlar, mənə üçün rahat olmayıb. Tək olanda daha maraqlı idi, yaxşı ştativi qoy, Nərmin gedirik. Bunlar mənə burada uzadır söhbət. Yalaşqa, sən bir dənə sən ürəyimsin, ay da xamsı da mənim ürəyimsin, canım mənim. Bax, gör nə qəşən kostümdür, bax. Elçiliyə gedəndə giyinməyə. Bugün yaradıcılıq gecəsi. Əli bəy gedib qayıdıb toydan deyəsən. Hansıra? Bax, elçiliyə gedəndə giyinməyə bax. Giyin, ged, oğul anası elçi gedirsən, bax, belə solidnə, hörmətli. Giyin, ged, gör nə qəşəndir, hə, ilaş. Elçiliyə kostümü. Aha, dünən getdidir. Deputat kostümü, bax, belə mal. İstəyirsən, bax, razrezi burada yanda qoy. İstəyirsən, ortaya çək. Ortaya çəkəndə biraz buranı belə çıxardır, qarnı mədəni. Yana çəkək qoyaq. Həmşə kant ortada mədə bildirir. Yanda qoyaq, bunu da belə eləyək. Bax, necədir belə? Yaxşı. Hə? İlahə? Qəşəng, Allah. Yenə qalmışsan komentlərdə. Qız, bana baxsana. Bana bax. Hiç deyəm. Qalıb komentlərdə. İlahə xanımıza sönüb bu günləri. Nərmi, nə məlumun paltarı? Kostümün materialı nədir? Bax, qız anaları üzü yalan, şirin çaydır. Bax, Nərmişin şirin çayında Allah qoysa bundan gələcəm mamon üçün. İnşallah. Üzü yalanda, bax, mamon bunu giyəcək. Cavan qız maması, bax, əsr sən mamon. Dünən canını yarım çıx qoydum, bugün işim tökülüb qalıb çıxa bilmirəm. Görünə maraqsız canını aparmışsan, edirəm. Bir də buna baxın, baxın, bax, cavan qız maması üzü yalır. Nişanda giyinir, hə? Bən. İlaç, bir dənə bir bax da mallara da. Baxıram da. Sən mənə qorulursun. Qırmızısı da çıxdı da bayaq. Mən getdim maşeta. Sağ salamat. Gəlmirəm. Yazırlar İlahə kimdir ki? İlahə mənim mamam. Mamam. Ala, bana nişandır. Bir bax da obraza bax. Qız maması Snejna Karaliyeva. Necədir? Süper. Mən belə, bax, belə ağla, ayalla, nə qəşək görünür bu ağ qaşla. Ayalla, ayalla. Deyəcə elə anasına bax, qızını al. Gör nə xanım xatın, nə xanım xatın, nə əsr xanım xatın, ali cənab, nə mədəni anadır. 2-53 aralı. Belə ananın, belə də qızı olar. Cavan mama. Belə malı, belə malı. Artıq 2 dəqiqədə yəni bir. Son 2 dəqiqə. Hey. Çox xanımlar, qızlar, biz gedirik artıq. Neysə, qaldıq yenə sabaha, ay gözəllər. Bizim qutular bitməz, mövzular bitməz, boycumda gözəlliklər bitməz, amma vaxt bitər. Sabaha, hər birinizi gözləyirik, gecən səhər. Sağ olun, əzizlər.